Allahumma salli ala Muhammad wa ali Muhammad. Bismillahirrahmanirrahim ve bihi nestain. Salam hörmətli tamaşaçılar, hər vaxtınız xeyir olsun. Biz ötən verilişlərdə necasetin növlərindən danışdıq, onların bir çoxunu saydıq və onların barədə bir qədər söhbət etdik. Növbəti necaset şirabdır və həmçinin bütün məs dedici maye olan içkilər bu məşhur nəzərdir. Şərab deyəndə əslində başqa sözlə araq zaten bu üzümdən çəkilmiş şərabdır və bütün müctehidlər bunu haramlıqdan əlavə necistə bilir və bunun hökmünü aid edirlər bütün maye məstəditicilərə ki bu günləri süyni şəkildə və kimyəvi şəkildə hazırlanan bütün spirtli içkilərə şamil edirlər bu hökmü və Onları da şərab adlandırırlar. Haram olmağına ki şübhə yoxdur, necis olmağına da məşhur alimlərimizin məşhur nəzərinə əsasən necis hesablanır. Amma burada yalnız müasir mərciə təqlidlərdən Ayətullah Sistanı ağa yalnız əsl şarabı necis bilir və sayr spirtli düzəlmiş içkiləri haram bilsə belə haramdır, haram olduğuna fətva verir, lakin nəcis bilmir. Əlbəttə bu fətva yalnız hazırda ağaya məxsusdur, mərciə təqlidlər arasından. Amma digər müctəhidlər bunları da nəcis bilir. Və növbəti nəcis pivadır. Ola bilsin ki, zehnə sual gəlsin. Biz məst edici deyəndə, yaxud şarab deyəndə pivə də ola bilərdi hesablansın. Amma siz baxın, müftədilər bunu ayrıca gətiriblər. Şarabı xəmr unvanı ilə, pivəni fuqqah unvanı ilə ayrı gətiriblər və hədislərimizdə də Bunlar ayrı-ayrı olaraq bunların haram olmasına təkid edilib və bunların necis olmasına təkid edilibdir. Mən pivə barədə bir qədər açıqlama verim. Ki nə üçün bunu ayrı olaraq gətiriblər? Bəzən elə düşünülür ki, pivənin əgər spirti almazsa, 0 olarsa, spirt yəni yoxdur. Bu pivəni içmək olar, bu pivə paxtdır, təsəvvürlər olur. E, və heç şikayəti yoxdur. Bu səhv fikirdir tamamilə. Belə deyil, onun spirti alınsa belə o pivə necistir, o pivəni içmək haramdır. Buna diqqət etsinlər bütün eşidənlər. Bəli, bir cür ma u şəir deyilən İçki var, o da eyni arpadan hazırlanır. Onun hazırlanma funksiyası pivədən fərqlidir. Ki adətən istehsal olunanda və artıq içki halına düşəndə spirtsiz olaraq içki halına düşür, amma pivənin əksinə olaraq. Bu halaldır və paçdır. Mao şair deyirlər, arpa suyudur. Pivə də arpa suyudur. O darpasudrama, da bunların istehsallarının, bunların yaradılmasının, vücuda gətirilmesinin yolları fərqlidir. Biri haramdır, biri halal. Və biri necistir, biri paç. İnşallah ümidvarıq Allah təbarak və təala özü bizi kimi Allahın halallarını, haramlarını tanıyağı riayət edək. Hörmətli tamaşaçılar, söhbətin bu hissəsində biz sizin göndərdiyiniz sualları cavablandırırıq. Baxmayaraq ki, suallar ə, tamamilə bizim mövzu ilə, yəni xüsusi mövzu ilə de deyək ki, yəni, bu necaset və təharət bölməsinə aid olması da amma ümumiyyətin sizin suallarınızdır və biz onları burada cavablandırırıq. Salam, Aleykumussalam. Mən bir yerə səfər edirəm, amma həmen Yerdə neçə gün qalacağımı bilmirəm. Bu halda namazlarımı necə qılmalıyam? Namazlarınız qəsirdir. Nə qədər ki getdiyiniz yerdə 10 gün qalmağınızı bilmirsiniz, namə dörd rəkaətli namazları 2 rəkaət qılmalısınız. Hətta bilməyən halda 10 gündən çox da orada qalsanız. Əlbəttə bu 30 gün ardıcıl olaraq bu şəkildə davam edərsə sizin tələddüdünüz 31-ci gün artıq namazlarınız tamdır. Mənim işim səfərdən ibarətdir. İndi istəyirəm Məşhed ziyarətinə gedəm. Məşheddə olduğum zaman namazlarımı tam qılmalıyam yoxsa qəsr? Müctəhidlərin əksəriyyətinin nəzərinə əsasən sizin Məşhed ziyarətinə gedəndə sizin namazınız qəsrdir. Musafir hüqumündəsiz. Bax mələq ki, işiniz ə, səfərdir sizin. Lakin Ayətullah Sistani ağanın nəzərinə əsasən, əgər sizin bu səfəriniz Ayda ən azı 10 gün olarsa, bu zaman məşəddədə də sizin ziyarət zamanıdan namazlarınız tamdır. Yəni kəsir ussəfər sayılırsınız. Salamun aleykum və salam. Biri vəsiyyət edib ki, mən öldükdən sonra məni atamın qəbrində dəfn edin. Bu vəsiyyət düzgündürmü? Bu vəsiyyət o zaman düzgün ola bilər ki, həqiqətən atası elə bir yerdə yaşayır ki, məsələn 20 il, 30 il, ondan son. Yəni normal qədər ki, ata-bala dan sonra dünyadan gedir, 40 il. Bu müddətdə onun tam sümüyü də hətta çürüsün. Əgər belə olarsa, o qəbri açmaq caizdir. Olar və vəsiyyət də düzgündür. Amma xeyr, elə bir həddədir ki, qəbri açsanız hələ sümükləri onun qalıbdır. O qəbri açmaq caiz olmadığı üçün vəsiyyət də batildir. Sual. Humus hansı şeylərə gəlir? Humus 7 şey humus gəlir. Amma bizim adətən rastlaşdığımız və bizə lazım olan humus ki faydası olsun bu cavabın bizim üçün, bu qazancımızın ildən artıq qalığına gələn xumsdur. Və bundan əlavə insan xəzinə tapır, onun xumsu vardır və imam hökmü ilə müharibə edir, qənimət ələ gətirir, onun xumsu vardır. Bunlarçı qarşıya gəlmir. Qarşıya gələn adətən bu dediyim, insanın qazancından bir il ərzində xərclədiklərdən sonra artıq qalan hissə Biri budur, biri də ki, halal malın harama qarışması. Halal maldır, qarışıb harama. Hazırda mənim həm halal malım vardır, həm haram malım vardır. Başqasının malı qarışıb. E, buradadır ki, xums ki, rast gələ bilər bizə. Və birinci qism barədə, birinci növ barədə bunu deməliyik ki, misal üçün mən bir işçi kimi işə başlayıram, həmin günündən hesablayacağam. Bir il ərzində qazanclarımı təbii ki, ehtiyaclarıma, məişət ehtiyaclarıma xərcləyirəm. İndi burada gündəlik tələbat gedir, aylıq tələbat gedir və fəsil tələbatı gedir. Toyun xərcləridir, əgər toy edirəmsə, toylara yazılan pullardır əgər başqası toy edirsə və hüzur mərasimləri həmçinin. İndi normal şəkildə ola bilsin təvəllüd mərasimi ki, əgər insanın öz şəhərindədir, həddindədirsə. Və normal həddə dəva-dərman, həkim, ziyarətlər. Bunlar xərclərdir. Normal xərclər çıxıldıqdan sonra görək bizim qazancımızdan yerdə bir şey qalıbdırsa ki, Allah bərəkət versin, onun 5-dən birini yoxsullara, olmayanlara vermək lazımdır ki, əlbəttə onun xüsusi hökmü vardır ki, onun bir hissəsi seyid yoxsullarındır və bir hissəsi isə e, islam hakimininə məxsusdur və islamın inkişafı üçün o sərf edilməlidir ona görə müraciət təqdlərlərə vermək lazımdır olun. Bu cürdür. Acar artıq qalmayıbsa və ya xod borca da düşübsə bəlkədə heç elə də qazanc eləməyibsə xumusu yoxdur. Xumus bu artıqlardır. İkincisi də haram malın halala qarışmasıdır. Bir şəxs uzun müddət ribayib, xalqın pulunu haram olaraq yiyib və yaxud şərab satıb ondan pul qazanıb. Ümumiyyətlə haram işlə pul qazanıb. Bir var qazanıb, xərcləyib, boynundadır. İndi də halal qazanır o boynundakı haram pulun ki, ödəməlidir. Zahirdə qazancın qazanıb halal puluna heç də daxili yoxdur. Bu halaldır. Burada humus bəhsiy yoxdur. Orada boynundadır və halal pulundan götürsün, cəmaatın pulunu versin əgər tanıyırsa, əgər tanımırsa, onların tərəfindən sədaqə versin. Rəddi məzalim etsin. Onların tərəfindən sədaqə versin. Xeyr, indi söhbət buradadır ki, riba alıb yaxşı nümunəsi budur. Ribaya pulu alıbdır ribaya pul veribdir, riba pullarını alıbdır. Həm öz sərmayəsi var burada, həm ribadan alınmış pullar var burada. Miqdarını da bilmir ki, nə qədər xalqın cəmaətindir, nə qədər mənimdir. Bu yer ola bilər. Əgər burada neçə fərz var. Miqdarını bilir, sahiblərini tanıyırsa, qaytarsın sahiblərinə. Miqdarını bilir sahiblərini tanımırsa, yenə də komsu yeri yoxdur. Sahiblərinin tərəfindən bu rəddi məzalim etməlidir, yenə yəni, verməlidir fəqirlərə və yoxsullara. Miqdarını bilmir, sahiblərini tanıyırsa, sahiblərlə sülh etsin. Məsələn, bir miqdar versin, sahibləri razılaşsın. Nə miqdarını bilir, nə sahiblərini tanıyır. Bu yerdə onun haram pulun 1/5-dən çox olmasını bilir. Bilir ki, Məsələn, hazırda 10000 manat pulu varsa, bilir ki, bunun 2000 manatdan çoxu 2000 manatdan çoxu kimindir? Başqasınınındır. Çünki 2000 manat 10000 manatın beşte biridir. Belə olan halda o 2000 manatdan çox yəqin etdiyi qədərində sahibləri tərəfindən verməlidir sədaqə rəddi məzəlim etməlidir. Amma xeyr, bilmir ki 2000 manatdan çoxdur azdır, yəni xums qədər, 1/5-dən çoxdur, azdır. Bu halda bəli, onun 1/5 hissəsini xums verməlidir. Amma növbəti sual bir sualda oxuyun vaxtımızın sonudur. Azanla iqamənin fərqi nədir? Azanla iqamənin fərqi, azan əgər yəni qiraət baxımından fərqini deyirsinizsə, azanla iqamənin fərqi bunadır ki, Allahu əkber əvvəldə azanda 4 dəfədir, iqamədə 2 dəfədir. Və iqamədə bir qəti qomatəssalah vardır ki, azanda yoxdur və azanda 2 la ilahillallah sonu var, iqamədə 1 la ilahillallah var və sonuncu sual qunutsuz namaz qılmaq olar mı? Bəli, qunutsuz namaz qılmaq olar. Lakin tə'kidli müstəhəbb olduğu üçün və qunutda ən azı bir subhanallahla, bir salavatla da bitə bilər. İnşallah bunu tərk etməyəc. Vaxtımız sona çatdı. Diqqətinizə görə hər birinizə təşəkkür edirəm. Sağ olun. Sağlıqla qalın. Assalamu alaykum və rahmatullah və bərəkatu.